Akademik Milli Dram Teatrında Çeçenistanın Vaynaq Dövlət Rəqs Ansamblinin Grozno'dan sevgilərlə beynəlxalq layihəsi çərçivəsində konsert proqramı keçirilib. 78 ildir Çeçen xalqının milli incəsənətini təbliğ edən Çeçenistanın Vaynaq Dövlət Rəqs Ansamblinin növbəti səfəri Bakıyadır. Yalnız Çeçenistanda deyil, onun hüdudlarından kənarda da bir çox uğurlar əldə edən ansambl əvvəl Moskvada və Sankt-Peterburqda maraqlı konsert proqramı ilə çıxış edib. Hazırda isə Akademik Milli Dram Teatrda rəqs sevərlərin görüşünə gəlib. Grozundan sevgilərlə beynəlxalq layihəsi çərçivəsində konsert Rusiya Federasiyasının Mədəniyyət Nazirliyinin dəstəyi və Çeçen Respublikasının Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilir. Bakıya bu gün gəldik. Ümid edirəm ki, gecədə rəqqaslarımızın təqdim etdiyi rəqslər bəyəniləcək. Sonda Çeçen xalqının adət və ənənələrini, mədəniyyətini əks etdirən bir-birindən maraqlı rəqslər nümayiş olunur. Mən Əsədova, Kamran Sodu.